Etraf aradın. Harada çek. Galası. Galada. Galada, he. Körpü yarıya şimdi yukarı gelir. Yardan aşağı düşürsün aşağıda. Burada Melih başta Yasabet yolu var da. Ulan bilmirlere girsen bu böyle Yasabet için yol yok. Mahamar da dedi, kocar bat gelir. Ben giremeyeceğim. Ha? O biraz yöndür, orada taşlıyor. Orada düz yerde problem yoktu. Esas de buralar şeydi. O sahilden bakanda bak o kilisi de görsenen yer ki var. O araziye bakanda ben bak yoktu. Aralandıysa daha yakışık görsenen. Yaklaştıysa güzel görsenler. Galada. Bak hele. Düşler Avrupalılarla. Muharebe yerinde bu galalardan sonra olmuştu. Evvel düşlerin olur diyelim ki sonra geçip Avrupalıların ihtiyarına. Geçen bu tarafta. Şey aşağına gireyim. Bugün hava biraz serin. Hadi şehirden çıktın hele bir Firavun havasıdır. Ulan döne yakın sağa. Sağa döne. Çok uzak değil mi? Yol yorulma mı? Yolu keseydi herhalde diyorum. Yok. Kese yolu. Başlı da çok uzak değil. Yakın kapını keseceğiz. Kalan hisseler olacak. Buralar konkret kalıya ait olan yerler. Başka türler. Kurgular da aşmasın, uçmasın, ondan sonra yakın kuraştırılır kurar.
möhkəmliyini qorumaq üçündür. Bax, ola bilər bu otlu yeri deyir ki, burdan sağa. Amma heç bir znaksat yoxdur, bura olmaz yəqin ki. Onlar da olsa maşından gəlib belə gezəyirlər də. Bizi görəcəklər burada. Bunun altı nəsə tünel olub, da görsən üstündən yol çıxır. Burada mı necəsə qutarır, yəqin onun altı var, gedir o tərəfdən çıxır, bax, orada da dərə kimidir. Deyib, orada dərədir qabaq. Coğrafi vəziyyətdən istifadə edib, uyğun yer seçib qalat kimdir də, dərəli təpəli yerdir. Əsasən buralar boyudun ayrılışı zəngahlıqdır. Bir dənə fruşqa qara var, o da 500 neçə metr hündürlüyü var, sən deyən böyük set deyil. Bunu? Təpəliyin altı hamısı nəsə? Çapırdan ölü dikilib, sorğun torpaqlanıb, çəmənlənib. Altı nəsə? Yerləşmək üçün yer deyəkin. Altda 100 saz nəsə var ki? Xəritə var, xəritədən biləcək yürcək haran edə getmək. Orada şey deyəcək, Tırcava Fortress sağa, Tırcava qala yox. Qala deməkdir. Burada tam anlamıram hara-harada biz haradayıq. Qaralıqla üstün başına. Hə, çox şüman ki, burdan sağa. Oralarda saxlayacaq. Hə. Yəqin piyada üçün yolu budur. Buranı deyir, Törşün, deyir ki, gələk sağdan gedəsən, sağda pis gündədir, deyir. Buranı deyir. Orta biraz babatdı. Buralarda və əllə sürə-sürə gezəcəkdim, çəkəcəkdim. Maşın gəlsə, biri çıxacaq üstümüzə. Kamera göstərmir, yəqin nə qədər hündürdür. Hündürə qalxırıq. Bax, keçək yolu tərəfə. Piyada yol oradadır. Ən yadında olası şey nə idi, yadından çıxdı, nə idi? Su yadından çıxdı, qorumuşam marzılıq yazdı, donub part yazdı. Ev ya? Heç suzdama, suzdamayacaq. Mən ucu istəyirəm.
sürüyorsa yalar. Biraz tez olsaydı arzıyordu. Orada aşağıda desen nelerse var da ha. Oralarda. Ha, eve gidelim de dalak atmağa değmez. Her yanda çemenliği de harda yoruldun orada oturabilirsin. O şehrinde öyle. Yaşayın avladı. Ortada ne de ya restorasyon gelir ya da ki üstüne çıkmak olur üstüne de bakarız. Burada maraklı yerler başlıyoruz. Dere, yol. Oradan dönür sağa dereden. Yol dönür sağa. Konteynerler koyulur orada. Ne şükürler. Belki bu şeydi. Bu sen dedi belki de. Bunlar kalardı. Ya, davam ediyor. Söz yok ha. Ama bura şeydi. Bir sen de kalklardı bu. Bu yakına belki burada şey oldu. Exit. Exit hattı neydi? Festival. Ben de onu. Festivaldan kalan demir demirdi. Exit Festival da dünyaca məşhur şeydi. Dünyadan hər yandan gəlirlər muzikantlar, turistlər. Çalırlar, oynayırlar, baxanlar da baxır. Belə o daşlar nə deyir, necə figurlu daşlardı. Biz yəqin ki yuxarı qalxmalıyıq. Piyada yoluna gidey. Biz sola gidecek yakin ki oraya. Ama sağa da yol gidir, hara gidir. Merve oralar mı? Burası maraklı bir şey olur. Özür düşünmediler ki biz takmayabiliriz falan zaten. Oraya yakın yukarı yol olmalıdır, oralar kalkmalıyıq. Oralar gezen yerler, desen gezmelidir. Saati gelip çıkıyor. Burada ne dese, səhnə kimi düzeldirlər, burada ne olub, konsert burada olub. Belki konsert orada olub, yukarıdan durup çəmənliyətən durup baxıblar çəmənliyət. Gel sol tərəfdə burada piyada yolu var, buranın gedeyi. Orada lap karanlıktı. Karanlık tuneldi. Bir seher gidecek de. Buradan pleşen buraya kalkır. Oradan pleşen oraya kalkır. Buradan tunayı görsenir. Ah kağıt şuza zibirler, demir demirler. Festivaldan kalıp yığıştırmışlar. Tayrılar. Ha, ışık var. Sasım karanlık değil.
Biz de saatin yanına çıkmıştık deyorsan. Burayla burası çıkıyor. Deyorsan burası en hündür haritasıdır buranın. Biraz da hündür olacaktır bunlar. Hadi yukarıdan bu marallar görsənirdi. Set var, hə. Set var bırakır, bir keçirlər. Darda axı. Körpünün bir səs görsənir. Vaxtilə, hə, bir də bu zibillər olardı, oradan qalandı. Vaxtilə deyən nə vaxt? Ayın 14-ü qutardı, deyəsən. Hə, 10-dan 14. Hə. Gecə, gündüz, səhər, axşam dayanmadan musiqi bir neçə nöqtədə. Burada, səhnələr buradaydı, amma buradan çəkmişdilər. Qalan-qala qoymuşlar şəhərin müxtəlif yerlərinə, bizim evimizin yanına da. Hər yanda musiqi idi. Gəl buraya yəqin ki, bu tərəfə gedək. Ora olacaq, bax, biz deyəsən maşını bura saxladıq. Piyada deyəsən ora düşdük. Oraya piyada düşdük. Ana. Hə, maşını, hə. Yox, buradan, oradan yolvası oradan düşmüşəm. Hə, aradan yer var. Biz də hələ qayıtmışdıq, yox, burada. Bu aranı. Çox gözəl yerdir, mənzərəli, əsasdakı bütün şəhər. Həm bir tərəfi müasir, bir tərəfi qədimi. Bir tərəfi qədimi de var. Çəkin buraları. Burada qədim var. Laq qədim şəhərdir. Qədim yanına müasir. Az müasir, bu növrəsə. Çox orada. Səbək dövründə tikirəm. Bu restorandı. Bu saatin özəlliyi ondan ibarət idi ki, böyük əqrəbdən balaca əqrəbin yeri dəyişikdir. Restoran da buydu. Bizimkilər də burada. Три года назад были здесь. Я сказал разуться. После три года ты три будем где. Белла. Первый раз я пришел. Ардай Дансен. Ардай Дансен. Мама, мама, сука. Thank you.
Saat 6 tamamı göstərir. Amma balaca qrabın hep böyük qrabın yeri dəyişikdir. Saat özü belə qurulubdur, özəlliyi buna görəndir. Yaxından yəqin yaxın görsəm, uzaqdan daha aydın görsən ki, böyük qrabın balaca qrabı təbirdir. Hə, düz qaldı bəzər. Biz iki rəsullar. Turistləri çəkir. Demişəm ki, dayan orada, sən şəkili çək. Dayan. Sonra öz eləyir, qalan hərəkətləri öz eləyir. Yəni, mən ancaq çəkirəm, qaldırdı. Sonra bu formada, sonra belə formada. Rahat yeri. Sən götürdü. Başladı qaçmağa. Səhərdə ən hündür görsənən kilsə. Arda kilsənin adı nədir, ən hündür görsənən? Katedral. Hə? Katedral deyim. Katedral? Hə. Amma adı da var. Mary. Katedral kilsəsi. Nə bilir. Ničece više ne sjećam od toga trena. Ja mu reku navraćam, zato ću što
Kako ste vi dobri? Nekim Afganistancem, ali ne samo ti. Mimi seni gözlüyor nene. Mimi. Çağır eşitmir. Mama. Mama. Nerede yakındadır? Yavaş çağır. Bravo. Bravo Bela, bravo. Yıkılma. Bu ne ağacılsa yaman maraklı yapraklar var. Ha, baktım meyvesi yoktur. Meyve. Belə bugünkü gəzməyimiz də belən çalındı. Hava qaralır, axşam üstüdür, birazdan yağış yağacaq. Yağış yağına qədər yəqin ki, özümüzü evə çatdırarıq. Hələlik belə. Tərəflərdə görüntü belədir. Şəhərə axşam düşür. Siz maşına çıxırsınız. Ən yolu gedirsiniz. Buranı.
İt var. İt o zaman. Bırakman gel. Turistler şuna ayrılmış yolda. Yorulmadın. Bu ne de? Marak oldu ama çok gezdik. Çok yorulmadım. Hele dime yorulması var. Hava ki serindi ya. Ha. Ona göre rahat. İşte olsa bize çetin. Hava yakışır. Biz Arapşadı. Ha. Biz Gürcistan'dan geldik. Ha. Gürcistan'da Tbilisi'de çıkmıştı yukarı. Ha, yukarılar ha, ha. Orada kalaydı da. Ha. Narın kalan taraflarıydı. Narın düştü ya ayağına. Ha. Ha, kanatla kalktık, kanat piyada düştü. Ha, ha. Ha. Çıxdıq həmin yerə, hə? Hə, biz buranın şəklini çəkmişdik keçəndə. Bunun qabağından keçmişdik də. Hə, gələndə. Bu nə qəşəng. Burada dayanmış şəkildir. Hə, hə, bu həmin, hə, hə, hə. Bunlar sonra mənim çəkmişəm. Aha.
burası görünür. Buradan yaşayın değil mi? Piyada kesin keçirik, çıxırıq yola, oranı da gedirik şəhərə. Gəl keçək, gəl keçək, gəl, gəl, gəl. Burada avtobus dayanacağı da var. Geri şey buradan soğuktur. Ben neymesin ben? Bir ters yükseldi ben.